Azərbaycan və Gürcü xalqlarının müdrikliyinə inanıram. Biz yüzilliklərdir ki, xeyirxah dünyada yaşayırıq. Gürcüstanın keçmiş prezidenti Mixail Saakaşvili bunu Gürcüstan-Azərbaycan sərhəddinin Keşikçi Dağ Manastır kompleksi ətrafında baş verən hadisələrlə bağlı açıqlamasında deyib. Gürcüstan prezidenti qeyd edib ki, daha əvvəl o Facebook səhifəsində bütün bu hadisələr barədə fikrini bildirib. Mixail Saakaşvili vurğulayıb ki, ona yalnız bütün bu problemlərin həll olunmasını və Azərbaycanla Gürcüstanın yaxşı qonşuluq münasibətlərini saxlamalarını və inkişaf etdirmələrini arzulamaq qalır. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyası Gənclər Təşkilatının İran İslam Respublikasının Azərbaycandakı səfirliyi qarşısında piket keçirməsinə icazə verməyib. Bu barədə Gənclər Təşkilatının sədri Elman Quliyev Facebook sosial şəbəkəsində məlumat yayıb. Bakı Şəhər İcra Hakimiyyətindən verilən cavaba görə İran və Ermənistan dövlətlərinin birgə silah istehsalına etiraz etmək Bakı Şəhər İcra Hakimiyyətinin məqsədinə uyğun deyil. Müsavat Gənclər Təşkilatının sədri bu qərarı sərbəst toplaşmaq hüququnun pozuntusu kimi qiymətləndirib, o deyib ki, rəsmi Bakı İran və Ermənistan arasında hərbi əməkdaşlığa etiraz etməli, bunun qarşısını almaq üçün təsirli tədbirlər görməlidir. Müsavatçı gənclər iyulun 17-sində Ermənistanın İranla birgə silah istehsalı qərarına etiraz etmək üçün İran səfirliyi qarşısında piket keçirməyi planlaşdırıblar, lakin onların Bakı Şəhər İcra Hakimiyyətinə müraciəti qəbul olunmuyub. Bakı Şəhər İcra Hakimiyyətinə piketlə bağlı müraciət təqdim etmişdik. Bu müraciət Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən məqsədə uyğun sayılmadı. Sadəcə müsavat gənclər təşkilatı olaraq bizə maraqlı olan odur ki, Ermənistanla İranın birgə silah istehsalına etiraz etmək niyə görə Bakı Şəhər İcra Hakimiyyətinə və hakimiyyət nümayəndələrinin məqsədlərinə uyğun deyil? Bu hakimiyyət nümayəndələrinin məqsədlərinə nə uyğundur? Bu maraqlı bir sualdır. Biz müsavat gənclər təşkilatı olaraq bu məsələyə bağlı öz mövqeyimizi bildirəcəyik və biz bu demək istəyirik ki, biz Bakı Şəhər İcra Hakimiyyətindən icazə yox, məlumat vermişdik. Sabahları saat 12:00-dan 13:00-a qədər yəni 12-də yürüyüş başlanacaq, 13:00-a qədər İran İslam Respublikası səfirliyi qarşısında öz piketimizi keçirəcəyik. Polis müdaxiləsi olsa biz bacardığımız qədər qarşıdurmaya getməməyə çalışacağıq təbii ki, çünki bizim burada məqsədimiz piket və İran səfirliyinə öz qətnaməmizi verməkdir. Biz öz etirazımızı, öz mövqeyimizi bildirməyə gedirik. Amma məlum məsələ ki, Azərbaycan polisinin və Azərbaycan Daxil İşlər Nazirliyinin hal-hazırki hədəfi sadəcə Azərbaycan siyasi fəalları, Müsavat Partiyası Gənclər Təşkilatıdır. Yəni onların tək məqsədi bizik. Məncə Daxil İşlər Nazirliyi bizə müdaxilə etməkdənsə digər məsələlərlə daha ətraflı məşğul olsalar və onlara daha böyük bir təzir göstərsələr yaxşı olar. Maraqlısı odur ki, biz buna etiraz edirik. Müsavat Gənclər Təşkilatı olaraq, Müsavat Partiyası olaraq buna mövqe bildiririk. Bu qədər bir yəni, böyük bir məsələyə, Azərbaycan hakimiyyətinin mövqe bildirməməsi önəmlidir. Buna mövqe bildirməyən bir hakimiyyətin daxil işlər naziri təbii ki, müdaxilə etməyə çalışacaq. Sabirabad rayonunda güclü yanğın baş verib. Hadisə mərkəzi bazarda və yaxınlıqdakı ticarət mərkəzində qeydə alınıb. Yanğın təxminən 1000-1500 kvadrat metr sahəni əhatə edib. Yanğınla bağlı Fövqəladə Hallar Nazirliyi 3 saylı çağırış elan edib. Hadisə yerinə Sabirabad, Saatlı və Şirvan rayonlarından 10-a yaxın yanğın söndürən maşın cəlb olunub. İlkin ehtimalı görə yanğın mağazaların birində olan soyuducudə yaranmış qıza qapanmadan qaynaqlanıb. Yanğın Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri tərəfindən söndürülüb. Divarların saklantı yapmadığını yiyor.
Ağır sen bu da değil. Bu da bile yemezler. Yıvarın önünü sak bırak yanmadı mı ya? Nigeriya sahillərində Peksoil adlı Türkiyəyə məxsus gəmi dəniz quldurlarının hücumuna məruz qalıb. Türkiyə kütləvi informasiya vasitələrinin verdiyi xəbərə görə 10 nəfərdən ibarət heyət üzvü girov götürülüb. Məlumata görə gəmi Kamerundan Fildişi sahilinə üzürmüş, hadisə zamanı gəmi boş olub. Hücum zamanı ölən və xəsarət alan olmayıb, girovların azad olunması üçün Ankara hərəkətə keçib. Gəmi Kadıoğlu şirkətinə məxsusdur. İyulun 5-də saat 18:50 radələrində günəşli yatağındakı 14 saylı dərin dəniz özülündə elmi tədqiqat işləri istehsalat sahəsinin operatoru 1980-ci il təvəllüdlü Vəkilxanov Seymur Əli Hüseyn oğlu hamamda yıxıldığı vəziyyətdə aşkar edilib və vəfat etdiyi müəyyənləşdirilib. Məlumata görə, ilkin rəyə əsasən ölüm hadisəsinə baş nahiyəsinin xəsarəti və beyinə qan sızması səbəb olub. Hadisənin baş vermə səbəbləri Azneft İstehsalat Birliyinin baş direktorunun əmri ilə yaradılmış müvafiq komissiya tərəfindən yerində araşdırılır. Xəbər verdiyimiz kimi Şəkidə baş verən bədbəxt hadisə nəticəsində xəsarət alan Xatirə Ağamalıyeva həkimlərin səyinə baxmayaraq Şəki Mərkəzi rayon xəstəxanasında vəfat edib. Məlumata görə 1987-ci il təvəllüdlü Xatirə Ağamalıyeva Gəncə şəhər 26 saylı orta məktəbdə ingilis dili müəllimi işləyib. O, eyni zamanda Şəmkirdə reportyor kimi də fəaliyyət göstərib. Əslən Qərbi Azərbaycanın Şişqaya kəndindən olan Ağamalıyeva 1988-ci ildə ailəsi ilə Şəmkirin Çənlibel kəndinə köçüb. Uşaqkən atasını itirən Xatirə anası ilə birgə Şəmkirin İpək yol qəsəbəsində yaşadığı bildirilir. Qeyd edək ki, Xatirə Ağamalıyeva bugün Şəmkirin Çənlibel kəndində torpağa tapşırılacaq.